Tariximizlə bağlı el sənətini qoruyub saxlayan papaqçı Agil Kərimov öz kiçik emalatxanasında milli papaqlar tikir. Bu məkan isə ona ata-babasından miras qalıb. Təəssüf ki, bir vaxtlar hər məhlədə rast gəlinən papaqçılar indi barmaqla sayılacaq dərəcədə azdır. Agil usta deyir ki, 30 ildir ki bu sənətlə məşğuldur. Şirməli də ki, məsələn, elə forma var 2 günə, 3 günə, elə forma var 1 həftəyə, yəni bu dairələr aşlanır, sonra dikilir də papaqlar. Sifarişdə din adamları olur, sonra hərbiçilərə də papaq dikirəm. Bunu cavanlar da örtür. Xaricilərin də marağı var. Məsələn, bunlar bizim milli papaqlardır. Məsələn, qədimdə buna daqqa papaq deyirdilər. Sonra qulaqlı papaqlar olur. Amma əsas milli papaqlar üstünlük verilir. Ustanın sözlərinə görə ən yaxşı papaqlar əsasən qaragül cinsli quzuların dərisindən hazırlanır. Əsas quzunun dərisindəki düyünlərin açılmamasıdır. Yoxsa həmin dərdən papaq tikmək olmaz. Bir papaq hazırlamaq üçün 3 quzunun dərisi lazımdır. Ona görə də qaragül papaqların qiyməti baha olur. Süni dərdən olan papaqlar 20 manatdan, təbii dərdən hazırlanan papaqlar isə 300 manatdan başlayır. Ən bahalı papaq isə gümüşü rəng, antik dərdən hazırlananlardır. Dərlər Orta Asiyadan gəlir. Qaragül dərlərdir, sort, qaragül sortun rəng-rəng olur. Rəhbərəncə olur, məsələn, sür dəri var, antik dəri var, onlar rənginə görə. Bir də qədimdə, məsələn, gümüşü rəhbəbaqları xeyri işə gedəndə örtürdülər, qara papaqları üzür yerinə gedəndə örtürdülər. Hələyin qafazından papaq getsə xirtdəyə, vay o gündən papağı dikətməyə başımı. Baş qurbandır papağa, papaq başdan ucadır, sağ ikən papağımız öləndə başdaşımız. Milli dəyərlərimizdən biridir papaq. Ona həmişə böyük hörmət olub. Əvvəllər kişinin başında papaq olması vacib idi. Məhkəmələrdə başında papağı olmayanları şahid saymırdılar. Şəki şəhəri Azərbaycanın papaqçılıq mərkəzi hesab olunub. Vaxtilə burada 250-yə dək sənətkar fəaliyyət göstərib. Osman Pünhan, Hacı Ömər İsayev, İlkin Mirzəyev, ATV Səhər.